Salam dəyərli izləyicilərim. Bugün sizə Zabratda Rahid Şadlıq köhnəndə adı Araz Market olubdu market evdə. Rahid Şadlıq evinin yaxınlığında. Yəni tanıyanlar buranı çox yaxşı bilir. 3 otaqlı, qupçalı bir ev isə təqdim edirəm. Əzizlərim, bura qonaq otağı idi. Bura ailə yataq otağı. Burada belə bir uşaq otağı. Bura mətbəx. Burada sanuzi. Əzizlərim, bu evimizin qupçasıdır. Bax, bu da texniki pasportudur. Özə tam adlinin adıdır. Yəni, başqa polimiksad deyil, tam adlindir, əzizlərim. Qiyməti 40.000 manatdır. Yalnız alıcı üçün qiymətlə razılaşma olacaq. Çox gözəl evdir. Kim alsa Allah xeyrini versin.